Ve ilk öncə onu deyim ki, marafon gruplarımız yaradılır və marafon qrupuna qoşulmaq istəyirsinizsə mənə Instagramda və yaxud da necə deyim, Facebookda yaza bilərsiniz. Link atacağım, qoşula bilərsiniz. Marafon qrupları ingilislə aylıq 10 azəyindir, IELTS-ə 15 azəyindir. Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız. Və bugünkü mövzuda mən yəni bu videoda sırf bir mövzuya toxunacağım və bu mövzu çox aktiv bir mövzu olduğuna görə bu haqda bir video çəkmək istəyirəm. Ümumiyyətlə, IELTS-ə necə hazırlaşmaqla bağlı videolarım çoxdur və bunlarla bağlı demək olar ki, hər şeyi vermişəm. Amma qərarı aldım ki, IELTS-ə hazırlaşmaq üçün sizlərə çox qısa bir zamanlıq, yəni ki, qısa dediyim, yəni əlbəttə ki, bir 2 ay, 3 ay deyil, sırf 1 aylıq bir plan verin. Yəni bu plan əsasında siz hazırlaşasınız. Onsuz da mən özüm belə məsələn IELTS-i hər hansı bir tələbə təhsil edəndə maksimal 2 ay təhsil edirəm. Amma qərar aldım ki, bunu sizlər üçün 1 aya necə IELTS-i hazırlaşa bilərsiniz? Bununla bağlı qısa bir video çəkim. Və bu videoda hər şeyi tam aydın şəkildə sizə izah edəcəm və hər bir videonun hissələrini sizə təqdim edəcəm və bu baş hissədə bildirəcəm ki, bu hissədə nə haqda danışıram, bu hissədə nə haqda danışıram. İlk öncə toxunacağım nöqtə nədən ibarətdir? IELTS-in bildiyimiz kimi birinci başladığım hissə sırf speaking, yəni danışıq hissəsi və qrammatik hissəsidir. Burada sizə vacib, lazım olan hissələr haqqında qısa bir məlumat verim və necə hazırlaşacaqsınız və hazırlaşacağınız sırf linkləri aşağıda sizlər üçün yerləşdirəcəm. Yəni narahat olmayın, plan şəklində. Deməli, 30 gün qarşınızda bir vaxt var. Əlbəttə ki, mən bunu elə quracam ki, siz təkrarda da vaxt ayıra biləcəksiniz, ən azı 2 dəfə. İlk 2 gün sırf speaking və qrammatik ayırmalısınız. Bu nədir? Speakingdə 3 part var. Birinci, ilk öncə siz özünüzdə speakingdə alışdırmaq üçün birinci partı çalışmalısınız. Çünki 2 və 3 bir-birinə yaxın partlardır, bunu ikinci günə saxlayırsınız. Və bunları haradan hazırlaşacaqsınız, bunlarla da bağlı sizə linklər yerləşdirəcəm. Ondan heç bir narahatçılığınız olmasın. Birinci etapda, birinci və ikinci gündə sırf siz hazırlaşacaqsınız speaking və partları ilə bağlı və qrammatik hissələrlə bağlı. Və qrammatikada sizlərə hansı bölmələr lazımdır, bunların da əlbəttə ki, linkini yerləşdirəcəm. Yəni, burada siz hər şeyi sırf planlı şəkildə eləyəcəksiniz. Yəni, birinci və ikinci gün sırf eləyəcəyiniz sizsə speakingin partları və qrammatik cümlə strukturalarıdır. Və sözlər nə vaxt başlayacaq, sözləri isə növbəti hissədə mən sizlərə deyəcəm. İkinci etapımız isə sırf reading ilə bağlıdır və bəzi tələbələrin qorxduğu, bəzi tələbələrin isə çox sevdiyi bölmə və bəzilərin isə nifrət etdiyi bir bölmədə əslində. Reading bölməsini eləmək üçün sizlərə çox qısa bir şəkildə müəyyən bir linklər yerləşdirəcəm və başlıqlarını qoyacağım ki, çox rahat şəkildə oradan hazırlaşa bilərsiniz. Və çox vaxt tələbələr sual verir. Söz ehtiyatını nə vaxt başlayaq? Reading ilə söz ehtiyatını bir yerdə başlayacaqsınız. Səbəb ona görədir ki, artıq söz ehtiyatı düz ayın 30-una qədər, yəni siz 30-cu günə qədər işləyəcəksiniz. Bunlarla da bağlı əlbəttə ki, linklərim olacaq. Reading bölməsinə isə 3-cü və 4-cü gün vaxt ayırmalısınız və bununla bağlı readingin müəyyən növlərini hazırlaşaraq hansı saytlardan həmin növləri işləyə biləcəksiniz, onları da yerləşdirəcəm. Və növlərlə bağlı strategiyaları, praktikaları hamısını bir-bir yerləşdirəcəm ki, sizlər üçün rahat olsun. Və 1, 2, 3, 4 getdi, qaldı 5 və 6-cı gün. 5 və 6-cı gündə isə mən sizə məsləhətim listening partıdır. Listeningi başladırsınız və tamamilə onun növlərini bitirəcəksiniz. Listening və readingdə əsas problematik hissələr ondan ibarətdir ki, biraz onun praktikası vaxt alır və strategiyanın oturması tamamilə vaxtdan asılı olan bir şeydir. Və bunu biz necə edəcəyik? Bunu eləmək üçün mən sizə məsləhətim ondan ibarətdir ki, verəcəyim saytlar var, hamısını etap-etap sırayla eləsəz, əlbəttə ki, gözəl bir effekt görmüş olacaqsınız. Növbəti isə ən vacib hissə isə writing hissəsidir. Bizim 6 günümüz dinləmə, oxu və danışı və qrammatiyə getdi. Qalın növbədə isə bizim neçə günümüz? 24 günümüz. Əlbəttə ki, 24 günə writing eləməyəcək. Biz writingləri bölcümüz əsasən belə hissədə olacaq. Gündəlik bir task 1 və task 2 bölməsi olaraq 7 dənə, 14 dənə növ olduğuna görə bizim 7 gün vaxtımız var. Yəni ki, 7-ci, 8-ci, 9-cu, 10-cu, 11-ci, 12-ci və necə deyək, 13-cü gündə bizim sırf edəcəyimiz əsas hissə ondan ibarət ki, writinglərin bir gün bir partını yox, digər gün iki partını yox. Hər gün bir partdan birini, digər partdan birini etməz. Bunlarla bağlı əlbəttə ki, mən yenə də bölgülərimi aşağıda yerləşdirəcəm. 13 gün bitdikdən sonra isə sizin edəcəyiniz ən əsas hissə nədən ibarətdir? Sırf 13 gün bitdikdən sonra siz artıq başlayacaqsınız
Təkrar, praktika. Bunu necə edəcəksiniz? Planda hər şey aydın göstərəcəm. Yəni, ailə çətin bir mərhələ deyil. Sadəcə biraz səbir və biraz praktika lazımdır. Çox sağ olun.